Həsən vətəndaş, mən qəti bu fikir deyəm ki, baş verən bu hadisələr istər dövlət orqanlarındakı bu əxlaq pozulmuğu, istər Tərtərdə baş verən cinayətlər, istər Gəncədə, istər Tovuzda baş verən cinayətlər, istər Nardaranda törədilən əməllər, istər Eurovision-lə bağlı olan hadisələr, hamısı bir mənalı olaraq dinimizdən uzaq olmağımızla bağlıdır. Dinimizi yaxşı bilməməyimizlə bağlıdır. Cəhalət və nadanlığın əziz vətənlər ayaq tutub bu ölkədə yeriməyi ilə bağlıdır. İki gün bundan qabaq ya dünən Zaur Qəriboğlunun bir qonağı var idi. Diqqətlə qulaq asın görün bu qonaq deyilən yaramaz binamus adam hansı təbliğat aparır bu ölkədə? Ondan sonra başa düşəcəksiniz ki, bu millət niyə bu gündədir? Söhbət gedir Cümşüd Nuriyevdən. Həmi cənab prezidentin, həm Mehriban xanımın inancılı olmasının səbəblərini bir qədər araşdırdıq. Çünki bunlar Şuşada, Ağdamda, məscidə girəndə həmi möhtərəm prezident, həm Mehriban xanım bütün İslamı dəyərlərə yüksək qiymət verərək bu addımları atırdılar. Yəni, ayaqyalı məscidə girilməsi, ora Quranın bağışlanması, məscidin divarlarının o yaralını necə ki sığallayırlar, tumarırlar, elə bir yanaşması. Düzü bu məni bir qədər maraqlandırır. Bir 5 dəqiqə sizin və tamaşaçıların vaxtını alacağım, üzr istəyirəm. Yox, bizim üçün də maraqlıdır. Mən araşdırdım ki, yəni bu genetik yaddaşda, bu insanların genetik yaddaşında nə var ki, bunlar bu qədər yəni Allahın seçdiyi adamlara və onların evlərinə. Mən çox xahişləm, diqqətlə dinləyin. Xüsusilə buradan Azərbaycanın o dini qurumların rəhbərlərinə mən burada müraciət edirəm. Başda Hacı Şahin olmağını. Və bütün Azərbaycanda özünü Əhl-i Beyt aşiqi hesab edənlər, özünü Hüseynçi hesab edənlər, özünü müsəlman hesab edənlər. Diqqətlə baxın görün. Dünya tarixində, bugünə qədər Azərbaycan tarixində Əhl-i Beyt bu qədər aşağılanıbmı? Bu qədər təhqir olunubmu? Adam rəsmən doluyur, ələ salır, alçaldır. Həsən vətənlər, yaltaqlığın bilirsiniz də bir çox nümunələr var Azərbaycanda. Bir dəfə bir dedi ki, Xəzər dənizdə baxanda İlham Əliyev Xəzər qabarır. Biri dedi, nə bilim, balıqlar, inəklər cüt doğur. Şamanədin dədəsi dedi ki, dedi, görün, dedi, Heydər Əliyev, xalqı nə qədər çox sevir ki, Kəmalədin dədəsi bu deyib, bu sözləri. Dedi ki, Heydər Əliyev, görün, bu xalqı nə qədər çox sevir ki, bu qədər ağır bir vəzifəni, prezidenti vəzifəsini, tək olan bir oğlunun çiyninə qoydu, getdi. Necə sizin üçün? Bunu düşünmək üçün daxil olmaq kifayət deyil. Bunu yalnız Kəmalədin dədəsi deyə bilər. Başqa bir Azərbaycanda bu bir qabiliyyətdir bu. Bu yaltaqlığın zirvələrindən biridir. Sözə baxın, nə siz? Heydər Əliyev xalqını o qədər çox sevirdi ki, bu ağır vəzifəni, prezidentlik vəzifəsini gətdi qoydu tək bir oğlun çiyinə. Həbimiz yıxıldı. Və yaxud da gedib Heydər Əliyevin qəbri üstündə üzr istəyirəm, iki qat olan məmur. Yataqlığın hərə bir üsulun tapıb. Sizə məlum olan hansı üsulları var, burada yazın. Mənim indi yadından çıb olan çoxu. Amma indi efirdə gördüyünüz bu yaramaz binamus adam, bu Cümşud Nuriyev, artıq o qədər qudurubdur ki, Azərbaycanda İslam o qədər gözdən salınıbdır ki, bu gədənin biri çıxıb efirə mehribanı, ilhamı, qumarbazı, əxlaqsız bir adamı, qan içsən əzazil bir adamı aparıb bağlayıb Əhl-i Beytə, imam nəslinə. Rəsmən ələ salıb doğruyur. Həm İlham Əliyev ələ salıb doğruyur, həm də Əhl-i Beyti təhqir edib alçaldır. Mən buradan müraciət edirəm bütün din adamlarına. Bu gədə haqqında münasibətinizi bildirin.
bu Cümşüd Nuriyev haqqında münasibətinizi bildirin və bu söhbətinə görə bu müddə verili məhkəməyə mühakimə olunmalıdır bu alçaq. Azərbaycan xalqının dini dəyərlərini belə aşağılamaq olmaz. Və tarixdə belə bir şey olmayıb. Dinliyin baxın, gör nə baş verir. Xahiş edirəm. Münasibətdə bu cür yanaşma var. Əvvəlcə möhtərəm prezidenti araşdırdı. Məlum oldu ki, yəni akademik Cəlal Əliyevin araşdırma aparıb, bilirsiniz ki, uzun müddət Azərbaycan Sovet dövründə, son 100 ildə daha doğrusu bizim məscidlər yandırılıb, o vaxtı bütün doğum və ölümləri məscidlərdə qeyd alırdılar. Onların arxivləri yandığına görə ancaq şifahi nəsildən nəsələ ötürülən bir şəkildə Cəlal Əliyev nəşil şəcərəsini hazırlamışdı və burada o nəsil şəcərəsində bir mənalı şəkildə göstərilir ki, İlham Əliyevin babası rəhmətli Əli Rza kişi İmam Rza nəslindəndir. Bir mənalı İmam Musey Kazımın ən böyük oğlunun o nəsildəndir. Amma Mehriban xanım araşdıranda Mehribana keçmədən Cümşüd Nuriyev, sən öz nəslinin ən azı 100-200 bindən qabaq bir şəcərəsini qoy ortalığa, belə araşdırma qabiliyyətin varsa. Ondan sonra başqalarını araşdırarsın. Əslən vətənlər, ölkəmizdəki bu indiki əxlaqsızlıq və pornografiya məsələsi var ha. Bax, səbəb budur. Səbəb budur, bu cahillik, bu nadanlıq. Hətta mənə bir dostumuz lağlağı yazıb ki, bu verilişdən sonra yazıbdı ki, sənin xəbərin var, artıq cəmaat gedir Heydər Əliyevin qəbrini öpməyə. Ki, bəs sən demə, bu imam nəsildir bu? Bu Peyğəmbər övladıdır, baxın ha. Kimi? Kim? Bütün şüurlu ömrünü İslam'a karşı mübarizə aparan, bugün de övladı ve gelini hicaba karşı mübarizə aparan, İslam'a nifrət edən, senden iğrenen bir aile, bugünleri belə gedə tərəfindən İmam Rıza'nın, İmam Kazım kimin nəsli kimi təqdim olunur. Əhl-i Beyt, bir başa Əhl-i Beytdir bunlar. Diqqət etməyin verin hələ. Daha bir maraqlı məsələ ilə rastlaşdıq. Cənublu dostlarımıza müraciət elədik ki, bu Mirzəlal Paşayevin nəsil şəcərəsi ilə bağlı araşdırmalara bizə kömək eləsinlər. Oradan çoxlu material göndəriblər və düzü mən özüm də o araşdırmanın, yəni onu fars dilindən tərcümə elədilər. Məlum oldu ki, deməli, Abbasilər dövründə 7-ci İmam Musey Kazım, yəni onu bilirsiniz ki, qətlə yetiriblər 55 yaşında, 795-ci ildə. Və onun övladları bir növ Azərbaycana sığınıblar. Burada Qızılbaş salamlayıram dostumuzu, yazır ki, Cümşüd Hansı Universitetdə professorluq. Baxın, sonra deyirsiniz ki, millətimiz niyə bu günlərdir? Niyə belə laqeyddir? Debil kimi özü apar millət. Başına burada müsibət gəlir millətin. Vecinə deyil sanki. Necə olmalıdır ki? Onun professoru bu olub da. Onun professoru bu olub. Onun professoru Xuraman Muradov adı dələduz bir qadındır ki, bu günləri həkim kimi iğnə vurub öldürməklə məşğuldurlar. Xalqın vecinə deyil. Səhiyyə naziri hərəkət eləmir, prokuror hərəkət eləmir, təhlükəsizlik orqanları iş vəzifələrini icra eləmirlər. Azərbaycanda yoxdur, hakimiyyətsizlikdir Azərbaycanda. Mənim dövlətimin, xalqımın sahibi yoxdur, dostlar. Bəs necə olmalıdır ki? Budur da ölkənin professorların biri bu efirdə gördüyü yaramaz adam. Yazıq Zaur da çaşıb qalıb belə birbirini neynəsin. Zaur qərib oğul, cavan oğlan çaşıb birbirini neynəsin. Desin ki, sən nəsə xayaqlıysan, yazığı ilaməni tuturacaq. Gəl, niyə qoy mənə təbliğ eləsin də sənə nə lazımdır? Susur. Yazığın ifadəsinə baxın, Zaurun ifadəsinə. Zaur taşıb qalıb, kimi nə danışır belə? Baxın. Həmiş Cənub, həmiş Şubalı Azərbaycana. Onun iki qızı, biri Bibi Heybətdədir, bəli. Həkimə xanım. Biri də Nardaranlı. Nardaranlı Rəhimə xanımdır. Bəli. Bundan başqa, bunun oğlanlarından biri gəlib Ərdəbilin Meşkin şəhərə. Orada Fəhri xanımın evinə gəlib və onunla evlənib Fərhabad, hal-hazırda o Ərdəbilin 60 kilometrində olan bir yerdir və orada həmin Seyid Süleymanın, yəni Mirzəlal Paşayevin ulu babalarının, onlar İmam Musey Kazımın,
Yani Rıza böyük oğlusa, eyni anadan, eyni atadan doğulan Süleyman həmin Mircəlal Paşayevin yani nəsil kəsir ulu babasıdır. Bəli, bunların o babaları qardaşdılar. Hər ikisinin. Onun övladları ilə də bağlı orada yani mən bir neçəsinin adını çəkmək istəyirəm. Bir gəlmişəm bir dostumla axşam bunu müzakirə edirik. Mənə deyir ki, sən çox da şey demə, bunun üstünə getmə bu Cümşüd. Onu sağ ol demək lazım. Deyirəm niyə? Deyir Cümşüd bu ilə də yataqlığa son qoydu ölkədə. Günü təyən son qoydu. Deyir də bundan sonra heç kəs elə yataqlana bilməz ki, bunu keçsin. Dənizi qabaqdılar, nə bilim, neynə, neynədilər, inəklər, ekiz doğru. O da bu cəhddə əhli beytə çıxartdısa, imamlara bunu bağladısa da, bunun o yüzden qutardı da, bundan sonra heç kəs yataqlamağa cəsarət eləməzdi. Yəni, bunu keçə bilməzdi. Dedim, yox, Peyğəmbər qalır elə. Bir də vaxtın namusu bir çıxdı, dedi ki, nə danışdan elə, iləmək deyib, Peyğəmbərin doğmacı oğludur. Yəni, ölkədə rəhmət, millət, adamlar başqası bey. Baş, görürsünüz, nə baş verirsiniz? Adam rəsmən dəlidir. Çox danışır, amma axı buna inanan Azərbaycanın cahil insanları var. Fikir verin, gör, nələr danışır. Məsələn, İmam Rızadan sonra onun oğlu olub İbrahim, Abbas, Qasım, İsmail, Həmzə, yəni bir o cümlədən Seyyid Süleyman, Adil, Əbdürəhman, Yəhiyyə, yəni bu adlar hamısı onun övladlarının adıdır. Amma bunların ikisi doğma qardaş olub. Həmin Süleymanla Rıza. Mən başa düşmədim. Allah günahımdan keçsin. İmam Rıza'nın ermənilərlə, yerli kürtlərinin qohumluğu var dostlar. Bilən var mı bunu? İmam Rıza'nın imamı Kazım'ın ermənilərlə qohumluğu var mı? Mən bilir, onlar ərəb taxılar. Bu Heydər Əliyevin axı dədəsi anası bəllidir. Heydər Əliyev hardan gəlib, dədəsi harda işləyib. A bunu biz bilirik axı. Bu buradan mən istəyirəm ki, din adamları bu günləri zəng eləsin refrə bu gün, refrə qutub, materiyal qutarandan sonra münasibətinizi bildirin. Bu adam kimdir, bu adam nə danışır? Bu doğrudan mı İlham Əliyev və Mehriban Əliyev əhli beytdilər? Əhli beytdilər. Üzr istəyirəm, əsəbimdən gülürəm, adam özünü saxlaya bilmir. Bu adam dilindən asılmalı bir namus, deyil bu? Cədənin bir o gün çıxdığında dedi ki, Şuşanı Heydər Əliyevin dədəsi dikib. Heydər Əliyevin dədəsi bizim kənddə hamamda kisəsi işləyib. Mən üzr istəyirəm, o kisəsləri aşağılamaq üçün demirəm ha bunu. Amma faktdır. Bizim kənddə Cəhri kəndində Sona xalanın hamamı deyirlər. Hamam vardı, o Sona xala bu işlədi bunu. O kənddə kisəsi işləyibdi bu. Dədəsi. Heydər Əliyevin dədəsi əzizən vətənlər. Bizim kənddə kisəsi işləyib. Ay bu gədə o gədə indi deyir ki, sənin o əhli beytdəndir o. Ərəb sən demə, əhli beytdəndir. Və Heydər Əliyev nə vaxt gəlib? Anası gələndə anası bətnində kim olub olmuyor? Bunun əri kim olubdur? Bunu hamı bilir. Ona görə başımıza bu müsibətlər gəlir. Ona görə tər-tər boyda cinayəti bu adam vecinə dalmır. Yəni maraqlanmır, yadan düşmür heç. Bu günə qədər ağzından bir kəmən çıxar deməyibdir ki, İləm Əliyev. Ay millət, üzr istəyirəm, bağışlayın məni. Mən uşaqlarınızı qoruya bilməmişəm tər-tərdə. Orduya verdiniz mənə uşağı vətən qorumağa. Mən onları verdim bu alçaq adamların əlini didib parçaladı, dağıqda öldürdülər. Lom soxda toka verdilər. Sonsuzlaşdırdılar. İşkəncə verib öldürdülər, məni bağışdı. Yox. Niyə adam? Çünki genetik olaraq nifrəti var mənim xalqıma. Türkiyə nifrəti var bu Ərəbadın ikisində. Görmürsün. Ona böyük övlad olduğuna görə imamətlik verilib. Bunlar İraqdan Azərbaycana sığınıblar. Çünki orada bunları Abbasilər dövründə Qureyşilər tayfasını qətlə getirirdilər. Ona görə onlar məcbur olub gəliblər, sığınıblar bura. O cümlədən onun bacıları da Bakıya sığınıblar və burada da həmi uzun müddət Heydər Əliyevin Bibi Heybət məscidinə olan, yəni o gizli sevgisinin mənasını. Heç gizli deyildi, açıq idi. Yox, aç, sonradan açıq idi. Sovet vaxtında da. Sovet vaxtı. Sovet vaxtında da gizli bir sevgisi var idi. Yəni Sovet deyə vaxtında onun gizli bir sevgisi var idi. Və mən burada bu ifadələri işlədirəm izi deyə. İləm Əliyev ya bu cədəni soxmalıdır səriyə. Bax bu alçaq görsən mən dolamısan. Ələ salmışsan. Bu nə sözdə danışırsan? Sən kimin gizli sevgisini hardan bilirsən? Bu sevgi gizlidirsə, bunu sən hardan bilirsən? Deyə onun deyib gizli sevgisi var idi.
Rəsmən adam, yenə deyirəm, ha, bu Cümşüd Nurev ya o qədər dərin siyasətçidir ki, mən onu anlamıram. Yəni çıxıb efirə bu qaydada bu ailəni hörmətdən salıb əras abdolamaqla rejimə zərbə vurur, ola bilər, bu da ola bilər. Elə olsa mən üzr istəyəcəm Cümşüddən. Ya da adam yaltaqlıq belə deyədi, yarışına giribdi, ha fikirləşib, fikirləşib, neyinim, neyinim, əlinə bu mövzu keçibdi, aparıb bağlayıb imanları əhbəyədə. Bunun arxasında məhz bunlar dururmuş. Yəni, bunlar bilirlər ki, bunlar əhl-i beytdilər. Mehriban xanım da yəqin ki, bilir, amma bunların ulu babalarının qardaş olduğu, yəni, mövcud nəsir şəcərəsinin, çünki cənubda... Baxın, deyir ki, Mehriban öz-özünü tanımır, İləm öz-özünü tanımır, ola bilmirlər. Deyir, mən bilirəm ki, onların babalar, ulu babalar qardaşdırlar. Bütün məscidlərdə həmin nəsir şəcərisi var. O şəcərəni mənə göndəriblər. Məsələn, Mir Cəlalın babalarından Şah İsmailin dövründə onun məsləhətçiləri olub. Mir Əsədullah, sonra Mir Şükrullah. Efirdə gördüyünüz bu qadının ərəbə, türkə bir oxşarlığı var dostlar. Hə? Allah uzaq imama, əhl-i beytə demirəm. O bu qadının efirdə görürsünüz də antropoloji quruşu görürsünüz sizlər quruşunu. Mehriban Əliyevdən söhbət gedir. Bir tanınması bilin. Bu qadın ümumiyyət türkü ərəbə oxşuyur sizcə. Bu Cümşüd nə danışır belə? Yəni Mir Cəlal da olub, sonra sahib kəminə. Yəni onlar uzun müddət həm Qacarların, həm Səfəvilərin dövründə saray adamları, yəni bunların hər ikisində genetik yaddaşlarında həm əhl-i beytlik var, həm dövlətçilik təcrübəsi var və bunların Şirvana gəlmə... Əhl-i beytlik var deyir, bu nə deməkdir, bu dindarlar bilərlə başa düşərlər, o bəzi dindarlar var, mənə zəng eləyib, xox gələr, asacıq sən kəsəcəyik, əhl-i beyt aşıqlar, haradasınız, hə? O mənə zəng eləyib danışanda var, ha, mələsin səsizi yaymamışam. Mən sizdən gözləyirəm, özü çıxın efirə bu dəqiqə. Zəng eləyin, çıxın efirə. Mövqeyizi deyin. Görürüm siz doğrudan müsəlmansız, sözsüz deməyə kilin çatır yoxsa yox. Əhl-i beyti bu belansı alçaldı, bələ salırlar. Buyurun. Məsələn, əsas səbəblərindən biri də odur ki, Şirvanda da məhz həmin nəsildən 4 övliya var. Eyni nəsildən. Eyni nəsildəndir. Ha. Şeyx Eyyubdu birinci diri baba türbəsinə getdilər. Pir Məhəmməd düzdür, o 1402-ci ildə o ora gəlib. Amma bütün hallarda deməli, o eyni nəsildəndir. Sonra Xəqaninin babası nəslinin, o da bir əminin övladıdır. O da həmin nəsildəndir, Dədə Günəşdə yerləşir. Sonra bir saat onu da Mehriban xanım təmir eləyib, mən babamın da qəbri oradadır və Şeyx Eyyub, diri baba, bir Məhəmməd, Dədə Günəş və bir saat və bunlar bir növ bunların bu Allahın evlərinə olan hörmət, onlara xüsusi qayğı, sevgi, genetik yaddaşından irəli gələn bir şeydir. Yəni, mən bunu istədim tamaşaçılara çatdıram. Eşdi dostlar. Başa düşdü də indi.